Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun ölümünün 16 ili tamam olur. Tənqidçi jurnalist evinin pilləkənində tapancadan açılan 7 güllə ilə öldürülüb. Cinayət araşdırmağa Türkiyəli müstəntiqlər cəlb olunub. Onlar bu cinayətin hüquq mühafizə orqanları işçiləri tərəfindən törədildiyinin üstünü açmışdılar. Ancaq hakimiyyət cinayətin Gürcüstandan olan etnik azərbaycanlılar Tahir Xubanov və Temuraz Əliyev tərəfindən törədildiyini bildirmişdi. Interpol vasitəsilə həmin şəxslər barəsində axtarış elan edilib, lakin Gürcüstan hakimiyyəti bunu təqzib edib, faktiki olaraq iş durdurulub və sözü gedən şəxslər axtarılmayıb. Digər bir versiyaya görə isə qətli o vaxtlar Daxili İşlər Nazirliyinin polkovniki Hacı Məmmədovun rəhbərlik etdiyi cinayətkar qrupun törətməsidir. O, çoxsaylı qətl və adam uğurluğu hallarına görə həbs olunub, ömürlük mühakimə edilib, sonradan həbsxanada vəfat edib. Monitor jurnalı hakimiyyətə qarşı kəskin tənqidi mövqe tutaraq plançılıq, korrupsiya, səmərəsiz idarə etmə, insan hüquqları və azadlıqlarının pozulması problemlərini ortaya qoyurdu. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Qarabağ zəfəri, Xocalı qətliamı və Qafqaz İslam Ordusu haqqında serial çəkilməsi barədə tapşırıq verib. Bu barədə məlumatı Türkiyə Prezidenti Administrasiyasının İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Fəxrəddin Altun Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimov ilə görüşündə söyləyib. Onun sözlərinə görə bu cür layihələrin həm milli, həm də dünya miqyasında mətbuat və rəqəmsal platformalarda yer alması təmin ediləcək. O, həmçinin vurğulayıb ki, beynəlxalq təşkilatlar və platformalarda fəaliyyətlərimiz sıx əməkdaşlıq və koordinasiya edilmiş formada həyata keçiriləcək. Stat, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin gündəmə gətirdiyi Prezidentimiz Cənab Rəcəb Tayyib Ərdoğanın da dəstək verdiyi çox tərəfli regional əməkdaşlıq platforması təklifini də dünyaya anlatmalıyıq. Ermənistanın Qarabağdakı mədəni irsə vurduğu zərərləri dünyanın gündəminə gətirib, işğal altındakı torpaqların azad olmasından sonra həyata keçirilən işləri beynəlxalq ictimaiyyətə çatdırmalıyıq. Statın sonu. Real Partiyası dairə seçki komissiyalarında təmsil olunmaq üçün Mərkəzi Seçki Komissiyasına müraciət edib. Partiya sədri İlqar Məmmədov Facebook səhifəsində müraciətin mətnini paylaşıb. İlqar Məmmədov paylaşımında yazıb ki, Milli Məclisə 2020-ci il fevralın 9-unda keçirilmiş seçkilərdə Real Partiyasının üzvü Erkin Qədirli 16 saylı Yasamal 1-ci seçki dairəsindən deputat seçilib. Hazırda Milli Məclisdə deputatları azlıq təşkil edən 10 siyasi partiya var və bəzi digər parlament partiyalarından fərqli olaraq Real hələ də dairə seçki komissiyalarında təmsil olunmur. Partiya sədri bildirib ki, 125 DSK-da təmsilçilik 10 partiya arasında bölüşdürülməlidir. İlqar Məmmədov ən azından 12 dairənin hərəsinə 3 nəfər DSK üzvlüyünə namizəd təqdim etmək istədiklərini bildirib. Partiya sədri məsələni müzakirə etmək üçün MSK-dan görüş istəyib. Bu arada xatırladaq ki, parlament partiyaları üçün nəzərdə tutulan dövlət vəsaitinin bir hissəsi Real Partiyasına da verilir. Martın 5-də yapın növbədən kənar qurultayı keçiriləcək. İddialara görə qurultayda çox sayda məşhur yapçı rəhbər strukturlardan kənarlaşdırılacaq. Onlar yaşlı və gözdən düşmüş ictimai rəydə neqativ işarə ilə tanınan simalardır. Onların yerinə isə yeni gənc kadrlar seçiləcək. Məqsəd partiyanı fəallaşdırmaq və onun böyük potensialını hərəkətə gətirməkdir. Yap rəhbərliyinə yaxın qaynaqların iddiasına görə sədrin 4 mavinindən ikisi olan Baş nazirin sabiq müavini Əli Həsənov və AMEA-nın sabiq prezidenti Akif Əlizadə, Baş nazirin sabiq müavini Hacıbalı Abutalıbov, Mədəniyyət və Turizm nazirinin müavini Vagif Əliyev, Bakı Slavyan Universitetinin rektoru Nurlana Əliyeva, Yap Qadınlar Şurasının sədri, Pedagoji Universitetin kafedra müdiri Nizami Xudiyev, Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmov, Arif Rəhimzadə və başqaları Yapla vidalaşacaq.
Bakıda Formula 1 üzrə Azərbaycan Qran Prisinin keçirilmə müddəti daha bir il uzadıldı. Bu barədə məlumatı Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Ayan Nəcəf Ağayevə bildirib. O deyib ki, ötən ilki Qran Pri baş tutmadığı üçün yeni 3 illik müqavilə üzrə öhdəlik 2023-cü ilədək deyil, 2004-cü ilədək yerinə yetirilməlidir. 2021-ci ildə Azərbaycan Qran Prisi 4-6 iyulda keçiriləcək. Bu il keçiriləcək Qran Pri digərlərindən fərqli olaraq koronavirus pandemiyası səbəbindən azarkeşlər olmadan keçiriləcək. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə məxsus Azərpoçt MMC-nin baş direktoru Emin Əfəndiyev vəzifəsindən azad edilib. Şirkətə rəhbərlik ötən aydan baş direktorun müavini Əfqan Cəlilova həvalə olunub. Xatırladaq ki, Əfqan Cəlilov Azərpoçtdan əvvəl hazırda ləğv prosesində olan EG Bank Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri olub. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti Hacı İbrahim kimi tanınan iş adamı İbrahimov İbrahim Hüseyin oğlunun rəhbərlik etdiyi Avesta konserni MMC-ni məhkəməyə verib. Avesta konserni MMC-nin hazırda dövlət büdcəsinə 83.036 manat 77 qəpik borcu var. Ötən il isə MMC-nin vergi borcu 182.000 manat olub. Xatırladaq ki, Hacı İbrahim bir neçə il əvvəl Xəzər Adaları adlı layihəsi ilə gündəmə gəlmişdi. Xəzər Adaları Xəzər dənizində Bakıdan 25 kilometr cənubda yerləşən 41 adadan ibarət 3000 hektar sahəni əhatə edən süni arxipelag şəhər olmalı idi. Şəhərin tikintisinə 2011-ci ildə başlanıldı. Lakin Hacı İbrahim Beynəlxalq Banka olan borcunu ödəyə bilmədi. Bu səbəbdən də Xəzər Adaları bu borcun qarşılığında təhvil verildi və tikinti dayandırıldı. Hazırda isə adada olan tikintilər sökülüb. Bu arada Hacı İbrahim diasporla iş üzrə Dövlət Komitəsinin sabiq sədri Nazim İbrahimovun və ATV kanalının sabiq prezidenti Tağı İbrahimovun qardaşıdır. Müxalif İşıqlı Ermənistan Partiyasının sədri deputat Edmon Marukyan baş nazir Nikol Paşinyanla arasında olan telefon danışığı barədə jurnalistlərə məlumat verib. Deputatın sözlərinə görə baş nazir ona görüşüb növbədən kənar parlament seçkilərini və ölkədəki vəziyyəti müzakirə etməyi təklif edib. Görüşün sabah keçirilməsi planlaşdırılır. Onun sözlərinə görə müzakirə zamanı növbədən kənar seçkilərin keçirilməsi haqda razılıq əldə etsələr, onda seçki təxirə salınmadan keçirilməlidir. Bu arada Edmon Marukyan bugün Ermənistan prezidenti Armen Sarkisyanla da görüşüb. Görüşdə növbədən kənar parlament seçkilərinin keçirilməsi müzakirə edilib. İranın Xuzistan əyalətinin Əhvaz şəhərində 4 nəfər edam edilib. Onlar İran İnsan Haqları Aktivistləri Agentliyinin üzvləri olan Qasim Heydəri, Əli Hosarci, Hüseyin Silavi və Nasir Hafaciyandı. Onlar Qiyam İttami ilə Sipidar həbsxanasında edam ediliblər. Edam edilən şəxslər 2017-ci ildə təhlükəsizlik qüvvələri tərəfindən Əhvazdakı 2 polis bölməsinə hücum ittihamı ilə tutulublar. Əhvaz məhkəməsi onları dərhal edam cəzasına məhkum edib. Edam edilən şəxslər yanvarın 28-də görüşün qadağan edilməsi və həbsxana rəhbərliyinin pis rəftarına etiraz əlaməti olaraq dodaqlarını tikərək acılıq aksiyası keçiriblər. İran təhlükəsizlik qüvvələrinə yaxın bəzi media qurumlarının iddialarına görə isə edam olunan şəxslər terror fəaliyyəti ittihamı ilə edam ediliblər. Onların Suriyada fəaliyyət göstərən Əl-Nusra qruplaşması ilə əlaqəsi olduğu deyilir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.